Yaxın Şərqdə baş verən silahlı münaqişələrdə qeyri-qanuni silahlı birləşmələrin tərkibində döyüşən şəxslərin İraq və Suriyada saxlanılan ailə üzvləri, xüsusilə də qadın və uşaqlar arasında indiyə qədər mərhələli şəkildə 366 nəfər repatriasiya edilib, yəni vətənə qayıdıb. Bildirilib ki, onların burada reabilitasiyası ilə bağlı müvafiq tədbirlər də görülüb. Millət vəkili Ceyhun Məmmədov qeyd etdi ki, sözü gedən şəxslərin ölkəmizə gətirilməsi Azərbaycan hökuməti tərəfindən görülən mərhələli və koordinasiyalı tədbirlərin nəticəsində baş tutsa da, bəzən onlar ailələr tərəfindən qəbul edilmir. Gətirilmə prosesi ilə, yəni hüquq mühafizə orqanları, yəni bizim Xarici İşlər Nazirliyi mühafizə orqanları, təhlükəsiz qurumları o istiqamətdə iş aparır. Bura gəldikdən sonra isə burada əlbəttə bizim ailə qadın və uşaq problemləri üzrə komitənin bir vasitə iştirakı ilə də bu proseslərə baxılır. Yəni dövlət səviyyəsində addımlar atılır. İraq həbsxanasında olanlar var. Onların böyük əksəriyyətinin maddi durumu yaxşı deyil. Övladlarının sağlamlığı yaxşı deyil. Bundan əlavə bu insanların böyük əksəriyyəti demək psixoloji sarsıntılara məruz qalıblar və bu onların davranışlarında özünü göstərir. Onların bir qismi Azərbaycana gətirildi. Azərbaycanda hazırda onlarla müəyyən işlər aparılır. Yəni burada söhbət onların bu zamanında aldıqları psixoloji travmalardan sağalmaları, onların adaptasiya olunmaları, sağlamlıqla bağlı məsələlərinin həll olunmalı məsələsi, eləcə də həmin şəxslərin övladları ilə də bağlı müəyyən addımlar atılır. Amma bu çox kifayət qədər ağır bir prosesdir, yəni adaptasiya məsələsi çox ağırdır. Yəni ümumi təhlil göstərir ki, bu insanlarda hələ də xüsusilə analarda radikal qruplara meyil var. Bir sıra hallarda bu özünü çox açıq büruzə verir və hələ də onların bəzilərində bir sıra hallarda yenidən döyüşən meyil halları da müşahidə olunur. Ötən ayın 25-28 tarixlərində Suriyanın Mirna düşərgəsində saxlanılan 9-u uşaq, 2-si qadın olmaqla 11 nəfər Azərbaycan vətəndaşının repatriasiyası həyata keçirilib. Onların arasında 6 və 9 yaşlarında olan 2 bacı hər iki valideynini itirib. Nəzərə alsaq ki, Suriya münaqişəsi başlayandan Azərbaycan, Orta Asiya və digər ölkələrdən terror qruplaşmalarına qoşulanlar olub, bu gündə bu qruplaşmaların tərkibində döyüşənlərlə bağlı ciddi problemlər mövcuddur. Ora gedən vətəndaşların bir hissəsi çox ciddi şəkildə bu ideologiyalarla zəhərləniblər. Mən bizim müvafiq qurumların ora səfər edən nümayəndə heyətinin bəzi üzvləri ilə söhbət etmişəm. Yəni vəziyyəti öyrənmək üçün araşdırma aparmışam. Misal üçün bizim nümayəndə heyəti, aidiyyatlı qurumların nümayəndələri ora səfər edərkən bu mənzərə çox düşündürücüdür və onlar qeyd edirlər ki, biz həmin vətəndaşlarla, yəni həyat yoldaşını itirən xanımlarla söhbət etdiyimiz zaman onların çox ciddi ideoloji təsirə məruz qaldıqlarını görürdük. Bəzilərindən ümumiyyətlə ünsiyyət qurmaq çox ciddi çətinliyidir. Millət vəkili bildirdi ki, həmin şəxslərə qarşı nəzarət gücləndirilməlidir. Əslində, İraqda Azərbaycanın səfirliyi olduğuna görə onlarla dövlət səviyyəsində söhbətlər aparmaq mümkündür. Suriyada isə vəziyyət bir qədər fərqlidir. Ərazi tam olaraq terrorçuların nəzarətindədir. Qeyd edək ki, Azərbaycan hökuməti milli qanunvericiliyə və beynəlxalq müqavilələrə uyğun olaraq xarici ölkədə çətin vəziyyətə düşən və yardıma ehtiyacı olan vətəndaşlarımızın hüquq və azadlıqlarının qorunması istiqamətində zəruri tədbirlərin görülməsini davam etdirir.